Salam uşaqlar, bugün biz sizinlə hissələr şəslində ədədə görə hissənin tapılması mövzunu keçirəyik. Mövzu izahına keçməmişdən və xatırladım ki, kanalınızı like atmaq və abunə olmağı unutmayın. Keçək çalışma 9-a. 60-ın 4-də 3 hissəsi ilə 3-də 2 hissəsinin fərqini tapın. Yəni burada 60-ın 4-də 3 hissəsi, sonra 60-ın 3-də 2 hissəsini tapacaq və bir-birinin fərqini soruşur. Gəlin baxaq. 60'ın 4'te 3 hissesi neçəyə bərabər? Yəni 4'e bölüb 3'e vuruq alınır 45. 60'ın 3'te 2 hissesi 3'e bölüb 2'e vuruq alınır 20. Və deyil 45 ile 40'ın fərqi alınır 5. İkincisinə baxaq. 144'ün 8'e 3 hissesi ilə 9'da 2 hissesinin fərqini tapın. 144 əvvəl 8'e 3 hissesini tapır alınır 54. Sonra 144'ün 9'da 2 hissesini tapır alınır 32. Və burada fərqin soruşu 54-dən 32 çıxırıq, alınır 22. İkincisinə baxaq. 72-nin 9-da 1 hissəsi ilə 8-də 5 hissəsinin cəmini tapın. İndi isə bizdən cəmin soruşur. 72-nin 9-da 1 hissəsi alınır 8, 72-nin 8-də 5 hissəsi 45 alınır. Və cəmin soruşur 8-də 45 bərabərdə 53. Dördüncüsünə baxaq. 90'ın 6'da 1 hissesi ile 3'de 2 hissesinin cəmini tapın. 90'ın əvvəlcə 6'da 1 hissesini tapa alınır 15. 90'ı da sonra 3'de 2 hissesi alınır 60. Və cəmini soruşur 15 üstü 60 bərabər 75. Baxaq çalışma ona. Avtomobil 360 km yolun 5'de 2 hissesini getdi. Avtomobil daha neçə kilometr yol getməlidir? Əvvəlcə 360'ın 5'de 2 hissesini tapaq. Alınır neçə? 144. Sonra deyir, 100, yəni 144 kilometr yolunu gedir və nə qədər getməlidir? Ona görə 360-dan 144-ü çıxırıq, alınır 216 kilometr yol getməlidir. Baxaq 11-ə, mağazada 400 ton şəkər tozunu 425 kilogramı satıldı. Mağazada neçə kilogram şəkər tozu qaldı? Əvvəlcə burada 1 ton neçə kiloqramdır? 1000. 1000-i 1000-in 4-də 3 hissəsini tapırıq, alınır 750. Sonra 750-dən 425-i, çünki burada 425-i 425 kiloqram satılmışdısa, 750-dən 425 kiloqram çıxırıq, alınır 325. Keçəl çalışma 12-yə. Aygülün 96 qəpik pulu var. O, bu pulunun 6-da 5 hissəsinə eyni qiymətdən 4 dəftər aldı. Bir dəftər neçə qəpikdir? Baxaq, indi əvvəlcə 96-nın 6-da 5 hissəsini tapaq. Alınır neçə? 80. Deməli, 4 dəftərin qiyməti 80 qəpikdir. Və deyir ki, 4 dəftər aldı, bir dəftər neçə qəpikdir? 80-ə də bölürük 4-ə, yəni 4 dəftər alıbsa, birini tapmaq üçün 80-ə 4-ə bölürük, alınır 20 qəpik. Biri 20 qəpikdir. Keçək çalışma 13-ə. Aysun 256 səhifəlik kitabın 803 hissəsini oxudu. Aysun daha neçə səhifə oxumalıdır? Əvvəlcə 256-nın 803 hissəsini tapa, 96. Deməli, 96 səhifə oxuyub. Və deyir, neçə səhifə oxumalıdır? 256-dan 96 çıxmalıyıq. Hələ də 160 səhifə oxumalıdır. 14-də baxaq. Bağda 144 meyvə ağacı var. Bunlar 8-də 5 hissəsi alma, qalanları isə armud ağacıdır. Bağda neçə armud ağacı var? Yenə əvvəlcə 144-ün 8-də 5 hissəsini tapaq, görək neçə ilə alma var? 144-ün 8-də 5 hissəsi alınır 90. Deməli, 90 alma ağacı var. İndi bizdən soruşur, armud ağacı neçə dənədir? 144-dən 90-a çıxırıq, alınır 54. 54 armud ağacı var. Baxaq 15-ə, bazaya birinci gün 42 ton, ikinci gün bunun 6-da 5 hissəsi qədər kartof gətirildi. Bazaya 2 gündə neçə ton kartof gətirildi? Deyib bunun, yəni 42 tonun 6-da 5 hissəsi qədər ikinci gün gətirilib. 42-nin 6-da 5 hissəsini tapırıq, alınır 35. Demək, ikinci gün 35 tol kartof gətiriblər və deyək 2 gündə, ona görə 1-ci gündə 2-ci günü toplayır, alınır 77. Baxaq 16-cıya, mağazada 3 günə 960 kilogram qənd satıldı. 1-ci gün bu bütün qəndin 4-də 1 hissəsi, 2-ci gün 8-də 3 hissəsi satıldı. 3-cü gün neçə kilogram qənd satıldı?
Bütün geldin ya dostum. 960 kilogramın dörtte bir hissesi. Əvvəlcə dörtte bir hissesini tapa. 960 bölünsün 4 vurulsun 1 alını 240. Sonra deyir, ikinci gün 803 hissesi satıldı. Ya bütün kəndin 960'ın 803 hissesini tapırıq alınır 360. Sonra 340 ile 360'ın cəmi alınır 700. 960'dan 700 çıxırıq alınır 260. Bu da üçüncü gün satılan kəndlərin sayıdır. Baxaq 17'ye mağazaya getirilen 650 kilogram tərəvəzin 230 kilogram pomidor idi. Qalan tərəvəzin 5'de 3 hissəsi xiyar, qalan isə soğan idi. Mağazaya neçə kilogram soğan getirilmişdi? Demək 600 kilogram tərəvəzin 230 kilogramı pomidordur. Əvvəlcə 630'dan 230'ı çıxa alınır 420'yi. Deyək qalan tərəvəzin, yəni 420'nin 5'de 3 hissəsi xiyardır. 420'nin 5'de 3 hissəsini tapırıq, alınır 252. Sonra pomidorla xiyarın cəmini tapırıq, alınır 482. Bütün tərəvəzdən bu tapdığımız cəmi çıxmalıyıq, tapacağıq soğanın. 650'dan da 482 çıxırıq, alınır 168. Deməli, mağazaya 168 kilogram soğan gətirilmişdir. Bugünlük bu kadar uşaqlar, gələn dərslərdə görüşərik.